Qubanın Dağ Yahudiləri kitabında Xanayil Abramov yazır. Hər yerdə Yahudilər dağ yerlərində, Dağıstanda, Şimali Qafqazda, həm də Azərbaycan ərazisində yaşayırdılar. Yerusəlimdə çap olunmuş Davudov AVG-nin Qayıdış Yolları kitabından bu sitatı gətirir. Nəsillərdən nəsillərə çatan müsəlman kəndi üç gündə qocalar söyləyirlər ki, İslam orduları nə vaxtsa bu dağ kəndlərinə hücum etdilər və Yahudi kəndləri olan üç gün və qırız əhalisini mühasirədə saxlayıb, üç gün vaxt verdilər. Ya ölməli idilər, ya İslamı qəbul etməli idilər. O zamanlardan bu kəndlərdə Yahudi müqəddəs kitabları saxlanılır, ancaq onlar bu kitabları oxuya bilmirlər. Bir çox evlərdə qocalar 6-cı gün şam yandırırlar. Peterburq Şəhşünaslıq İnstitutunun ləzgi alimi Alekberov da Qafqaz İslamın ilk illərində kitabında çox ciddi cəhdlə qırızların Laqzlarla qohum tayfalar olmasını sübuta yetirməyə çalışır. Niyə? Azərbaycan tarixinin bir parçası olan Qafqaz hələ öyrənilməmiş xəzinədir. 300 ildir ki, bu xəzinə elmi, tarixi araşdırmalar olaraq Rus əcnəbi alimlərin araşdırma mərkəzidir. Onların məqsədləri isə aydındır. Nə olursa olsun, Azərbaycan türk tarixi olmasın. Niyə? Suallar çoxdur, yolumuz isə uzun. Dağların qorxuncluğu istər-istəməz insanı vahimələndirir. Yol uzaq və dağların sıldırımında qırız kəndi. Bizdən bir müddət qabaq bura çox möhkəm dolu yağıb. Və bu dolu ilk dəfədir ki, bu ərazilərdə belə bu qar deyil. Əslində, qara oxşuyur, amma diqqət eləsəniz görərsiniz ki, bu daha çox dolu şəkilində olan və kristallaşmış şəkildir. Hələ yolumuz uzaqdır. Qırız və qırızlılar, kimdir onlar? Gizli bir savaşa tuş olan bu etnosun taleyi, tarixi, gizlinləri, aşkarları bizim üçün də hələ qaranlıqdır. Hələ yolumuz uzundur. Qırızları dünyaya bağlayan yeganə bu yoldur. Qırıza avtomobil yolu demək olar ki, yoxdur. Yay aylarında yalnız Susay üstündən, Qalaxadaqdan olan yolda da yalnız çox böyük yük maşınları, ağır maşınlar o yolu nadir hallarda gedirlər. Və qırızı dünyaya bağlayan yol yalnız və yalnız bu yoldur. Bizimuza bu küsüb gedən qırızlar bizi qayğımıza qalsınlar. Buradakılar cəhənnəmə. Bu bizi günümüzə bunlar ağlasınlar ki, bax biz nə tər yaşayırıq. Bunlar nə var, bunlar aram deyil, asfalt deyil, şirənə deyil biz. İndi qalq, gəl, peşkun buradan qırıza. Axşamdakı yürü orada siz ora bağlayan nədir? Bax, nə üçün qalmışsınız orada? Vətən, şirindək, turpan, şirinci dəqiq. Bu Çənlibel kimi bir yerdir, burada başlamalı. Ata, baba, vətən qabırsanı orada bir. Torpaq. Evet. Hansı torpaqdan yaranmışsansa o torpağa qarışmalısın. Evet, torpağa qarışmalısın. Ay, sağ Dağlarda qar, artıq damcı-damcı yağış hiss olunur. O qayaların arasından
duman gəlir. Bələdçimiz Vidadi isə deyir ki, artıq qırızın çəpərləri görünməkdədir. Deməli, yolun böyük hissəsini qət eləmişik. Yüksəkliyə qalxdıqca təbiət də dəyişir. Burada möhkəm, əslində bələdçimiz Vidadinin dediyi kimi, qırızlılara igid qırızlılar deyirlər. Bu, təbiətə dözməkdən ötürü insanın özünün də xüsusi keyfiyyətləri olmalıdır ki, dözüb qala bilsin. Təbiətdə otların, ağacların, yəni burada özünə məxsus spesifik xüsusiyyəti var. O otlar burada bitir ki, o otlar bu təbiətə, bu iqlimə dözə bilirlər. Biraz yükümüz azaldı və rahatlaşdıq. Deyirlər, çox az qalıb. Və nəhayət, gördüyünüz bu kənd qırız kəndidir. Vaxtı ilə çox böyük kənd olduğu halda bugün 30-35 evdən ibarətdir. Çox yorulduq. Duman imkan versə, bu kəndlə sizi tanışlığımız əslində tarixin çox qədimliyinə gedən, tarixin ilkinliyinə gedən, Qafqaz tarixinin içində oturan bir tarix yatır burada. Kəşk ki, Tanrının gücü ilə duman bizə imkan verərdi. Biz bugün çəkilişlərimizi bitiririk. Sabah qırız və qırızlılar. Qiyasəddin Qeybullayevin Azərbaycan toponomiyası kitabından Qırız haqqında hər hansı bir tarixi mənbəyə rast gəlinmir. Əsas mənbələr 19-cu yüzyılda Rus alimlərinin Qafqazı öyrənmək cəhdindən sonra başlayır. Qırızlıların öz dilləri var. Haputlular, Qırızlar, Əli, Cəh kimi dialekt qruplara ayrılırlar. Haputlular özlərini hərlər sayırlar. Əliklər isə onları Harut, Cəhlər isə Herut deyirlər. Budullular isə Heret deyirlər. Haputlular arasında bir rəvayət gəzir ki, onların əcdadları Herna şəhərindən gəliblər. Qədim Gürcü mənbələrində adı çəkilən Herlər Qafqaz Albaniyasında yaşayırdılar. Herlərin etnik mənsubiyyəti hələ tam araşdırılmayıb. Onların Alban qəbilələrindən biri olması qənaətinə gəlmək olar. Yorğun olmamıza baxmayaraq, həm söhbətlərimizlə gecədən səhərə doğru danışdıq. İndi isə o təsiratları sizinlə bölüşürük. Biz dünən gələndə hava günəşli idi. Artıq qırız kəndinə çatanda duman da bizimlə bərabər gəlirdi. Gecə isə yağış yağdı. Yağış yağan ərəfədə söylədilər ki, sabah qar yağacaq. Ayıldıq və doğrudan da hər tərəf ağappaq qar yağır. Hardan başlayaq? Oradan başlayaq ki, qırız kəndinin tarixindən. Qırız öz dili, öz tarixi olan bir kənddir. İlk öncə ondan başlayaq. Qırız nə deməkdir? Qırızlıların öz dilində q, yüksək, uca deməkdir. Qırız isə düzənlik. Bax, bu məkan uca dağların zirvəsində düzənlik. Yəni, bu məkanın adlandırdığı, bu məkanın adı uca zirvədə düzənlikdir.
Verilişin əvvəlində Yahudi mənbələrinin yazdığı faktların tarixi əsası yoxdur. Sadəcə Şah Abbas təqibindən qaçan Yahudilərə qırızlar sahib çıxırlar. Qırızlardan imdad alan Yahudilər bir müddət onların himayəsində yaşayırlar. Qırız ətrafı mağaralarda qədim əlyazmalar gizlədirlər. Bir müddət sonra Quba xanı Fətəli xandan sığınacaq istəyib, indiki qəsabə ərazisinə köçürlər. Qırızların qoruya biləcəkləri yeganə tarix bütün türk boylarına xas olan əxlaq gözəlliyidir. Qırız türkü bütün türk mədəniyyətinin özəl qanunlarından sayılan ev rahatlığını əldə edə bilməyib. Ev qurmaq, ev tikmək, möhtəşəm qəsirlər yaratmaq türk boylarına nəsib olmayıb. Düşmənlərinin gəlişinə hazır olmaq əmri onun qurduğu mədəniyyətin dağılacağı qorxusunu içində yaşadıb. Qoruyub saxladığı yalnız içinin əxlaqı olub. O bütün dünyaya içinin əxlaqı ilə qalib gəlib. Azərbaycan kəndlərində yaşanan mənzərə burada da eynidir. Zaman hansı ev modelini təklif edirsə, türk o evi seçir. Torpaq evlər bir anda şifirlənir. Burada ən qəribə adətlərdən biri, evlərin üstü tatı olduğuna görə, torpaq olduğuna görə, yağış və yaxud qar yağdığı an, xüsusi ağac dairələr var, o dairələrlə evlərin üstünü gəzdirirlər ki, içəri su keçməsin. Çox təəssüflənirik ki, artıq duman gəldi. Ətraf hər tərəf dumana bürünüb, yəni bu kəndin bu gözəlliyi sizə təqdim eləmək günahlarımız yəqin ki, üzürlü olar. Bu məscid elə bir məkanda inşa olunub ki, məscidin alt tərəfindən qala divarları gedir. Kənd cəmaatının və bəlkə də bizim də gəldiyimiz qənaət budur ki, kəndin ilk yerləşdiyi məkan bu ərazilərdə olub. Digər alt ərazilər, alt ərazilərdə olan məzarlıqlar sübut eləyir ki, yəni orada əslində o qədər də yaşayış məskənləri olmayıb. Artıq əsasən iç yaşayış məskəni bu qala ərazisində olub. Sonradan kənd böyüdüyücə qaladan kənara çıxmağa başlayıblar. Bugün xaraba qalmış bu məscidin 10-cu əsrdə Əbu Müslim tərəfindən inşa edildiyi söylənilir. İslamın Şafii məzhəbinə qulluq edilir burada. Kətdə 4 pir övliyə məzarı var. Bu pirlər ziyarətgahlardır. Mürşid vəfat edir. Onu torpağa tapşırırlar və o torpaq müqəddəsləşir. Mürşidin qəbri pirə çevrilir. Müridlər o torpağı qorumaq, o torpaqda yaşamaq məcburiyyətindədirlər. Təbiətin yarada biləcəyi hər hansı bir çətinlik, maddi dünyanın mərhumiyyətləri ruha tabe olur. Ulu ruh, qəbilənin, tayfaların qoruyucusu olur. Bir əqidə uğrunda birləşən nəsillər arasında olan münaqişələr, gizlinlər, savaşlar ruhun, müqəddəs pirin vəhdətində bütövləşir. Cəbranilər, səfilər, döyüşlər, qarqarlar, şamlıları bu məkanda bütövləşdirən bu ruhlar, böyük vulkanların yaratdığı daşların arasında adi qəbir daşlarına çevrilənlərdilər. Onlar sitayiş yeri oldular. Nəzli kərəm deyə dünya fanidir, məkələri abdal etdi, qurudu. Kimsə bilməz nə zamandan bəridir, heç hesaba gəlməz yaşı dünyanın. Bəs qırızın yaşı necə? Bəli, bu insan xalqı. Bunu ki deyirəm mən. Bu kənddə hələ bu yaşındadır. Bu at qəbri 7 dəfə həcə gidib gedib, qiyyəsindən at. Qəbri insan kimi bunu dəfənləyib, kəfənləyib. Buna həmşə biz bayramlarda bura gəlirik, itaat eləməqə. Qurban bayramı. Hə. Bura palazlar sərir, süfrələr getiririk, yasını oxuturuq. Allah qəbuləsin deyib, buna rəhmət verir, sonra o biri pirləri gəzirir bu kənddə. Neçə dənə pir var kənddə? Kənddə 4 dənə. Qırız kəndinin tarixi, qırız dili, yəni bu haqda nə elmi araşdırmalar gedib, yəni bəlkə də olub haradasa. Profesor Şemsəddin deyən biri Xımırlı yazmışdı axır kitab. Profesor Azaldov. Siz rast görüb sizə? Ola bilər, amma tam şəkildə... Yox, gəlməz. Bu yaşlıdır. Elmi Akademiyasında olardı o kitab. Ola bilər, amma mən deyirəm ki, yəni tam tədqiqat obyekti olaraq bu kəndin adət-ənənəsi, bu kəndin deyək ki, keçmişi araşdırılmayıb. Amma indi biz dünəndən bu kəndliyi və dünən də biraz söhbətlərimiz oldu bu barədə. Burada
əqrabalar var, nəsillər var. Hı. Yəni o nəsillərdən bizə danışsa, hansı nəsillərdir və neçə nəsil bu günləri yaddaşınızda o nəsillər